Təbii ki, ikili standartlar əsas rol oynayır. Çünki Xocalı qətliamı, Xocalı soyqırımı dünyanın gözü qarşısında baş verdi. Yəni, bu yaxın tarixin hadisəsidir. Ancaq bunu bir çox ölkələr görmək istəmirlər. Və cəmi 13 ölkə Xocalı soyqırımını soyqırım kimi tanıyıb. Yəni, bu da böyük nailiyyət. Çünki mən hakimiyyətə gələndə bu ölkələrin sayı sıfıra bərabər idi. Yəni, bizim səylərimiz, çabalarımız nəticəsində və eyni zamanda apardığımız təbliğat, yəni düzgün təbliğat, eğitim, sərgilər, təqdimatlar, bir çox ölkələrdə Xocalı qurbanları ilə bağlı həqiqətlərin çatdırılması rol oynadı. Və əlbəttə ki, bizim başqa ölkələrlə ilişkilərimiz, biz bir çox müttəfiq qazandıq son illər ərzində. Ancaq dırnaq arası sözdə erməni soyqırımını tanıyan, o saxta soyqırımını tanıyan ölkələr Xocalı soyqırımını tanımaq istəmirlər. Onlar saxta tarixi qəbul edirlər. Və burada da aydın məsələdir ki, burada əsas faktor siyasi faktordur. Amma real soyqırımı görməməzliyə, bunu görməməzliyə vururlar. Bu, ədalətsizlikdir. Biz bu ədalətsizliklə çoxdan yaşayırıq, buna öyrəşmişik, təəccüb də eləmirik. Bizim əsas məqsədimiz öz məqsədlərimizə nail olmaqdır.